Hər birinizi xoş gördük. Bugün mən sizə peçenya bişirəcəm. Əvvəlcə smetanı tökürük bir qaba. Burada 190 qram yazılıb smetan. Mən hamısını əlavə edirəm. Üzərinə bir stakan da soğuk və qarışdırırıq. Və elə edirik ki, bu pəsok axıra qədər əriyir. Şəkər tozu sona qədər əriməlidir. Hətta mən bura əlavə yarım stakan da dökəcəm. Şirin olmasını istəyirəm. Və bu cür bunu əridəcəm. Şəkər tozu tam əriyənə qədər qarışdıracağım. Və burada 4 stakana yaxın un var. Və haradasa 150 qram, 200 qram belə çörək yağı var. İndi bu yağla bu unu qarışdıracağım. Bir-birində həll olsun bunlar. İndi biz bunun üzərinə yağla unu qarışdırdıq. Bunun üzərinə vanil tozu əlavə edirik. Və bir paçkada qabartma tozu əlavə edirik. Və yaxşıca qarışdırırıq. Yağla unu qarışdırmışıq. İndi də bir paçka vanil, bir paçkada qabartma tozu əlavə elədim. Belə bir şey alındı. İndi isə bura biz bir yumurtanın sarısını tökürük. Və bizim burada smetanla pesoğu qarışdırmışıq və bunu əlavə edirik. Qarışdırırıq. Və xəmirimizi yoğururuq. Və belə bir xəmirimiz alındı. Ələ yapışmayan, yumuşaq. Çox da yumuşaq deyil, amma normaldır. İndi bu xəmiri tən ortadan bölürük və biraz az hissəsini götürürük. Baxın, bu tən ortasıdırsa, biraz da ondan az götürürük. Bu şəkildə. Böyük xəmirimizi soyuducuya qoyuruq. Yerdə qalan xəmirimiz isə 2 xörək qaşığı südümüz var. Və üzərinə 1 çay qaşığı kakao əlavə edirik. Baxın, kakaonu əritmişəm süddə və buraya əlavə edirəm. Bu xəmirimizi indi yoğuracaq. Xəmirimiz kakao ilə qarışacaq. Bilirsiniz, biraz bura süd əlavə olundu. Ona görə xəmirimiz biraz yumuşala bilər.
Heç qorxusu yoxdur. Biraz un əlavə edirsiniz, heç nə olmaz. Yəni bir problem olmayacaq. Biraz süd var deyənə yumşalır xəmirimiz, ələ yapışa bilir. Biraz süd əlavə edirsiniz və salam. İndi bunu da soyuducuya qoyuruq. Bir müddət qalır, özünə gəlsin. Ondan sonra davam eləyək. Deməli, əziz xanımlar, mən peçenyamı hissələrə böldüm. 18 dənədir burada. Və indi bunu soyuducuya qoyacağım. Çünki biraz boşalıblar. Mən onları kündəliyəndə boşalıblar. Sonra çıxardıb hazırlayacağım. Əziz xanımlar, mən peçenyalarımı 18 hissəyə böldüm, kündələdim. Biraz yumşalıb, indi soyuducuya qoyacağım biraz bərkisin və düzəltməyə davam edəcəyik. Əziz izləyicilər, belə bir şey alındı. İndi bişmişini də sizə göstərəcəm. Kağız varsa kağıza sərin, ancaq məndə yoxdur kağız. Ona görə tavanı unladım. Bir də ortasına yumurta sarısı vurub, küncüt əlavə eləmişəm. İndi aparırıq sobaya. Əziz xanımlar, belə bir alındı. İndi ikincisini də qoymuşam. O biraz bundan yaxşı olacaq. Mənə elə gəlir ki, məndə çox da uğurlu alınmadı. Amma orijinal versiyası çox gözəldir. İndi ikinci dönüşdə çıxsın. Deyəsən, mən kanalın adını sizə düz demədim. Baxacam, indi deyəcəm. Həm böyük alındı məndə. Həm də çox, belə deyək də, çox pesok kimidir. Çox yumuşaqdır, həddindən artıq. İndi obüslər də çıxsın, görək o necə olacaq. Birinci dəfədə bişirirəm, təcrübəm çox azdır. Yəni, öz fikrim deyil bu. Götürmüşəm, başqasının fikridir. Yəqin ki, getdikcə daha da təcrübəli olar. Sizinlə bölüşmək istədim. Baxın, bu biraz əvvəlkindən sonraki hissədir. Bunlar isə əvvəlkilərdir. Bu biraz babat çıxdı. Amma yenə də böyükdür. Bunun orijinalı balaca peçenyalardır. Çox səliqəlidir. Məndə biraz pis alındı. Bərəkətinə qurban olun. Pis demək olmaz. Allah bərəkət versin. Amma orijinalını daha gözəl olar. İzləsəz. Natasha Shakinko yazın. Natasha Shakinko kanalın adı. Çox gözəl reseptlər var orada. Baxıb pişirə bilərsiniz. Mən də o xanımdan götürmüşəm. Müəllif hüququ ondadır. Yəni, mən belə götürdüm, pişirdim. Nuş olsun, siz də götürün, pişirin. Nuş olsun.